Salam əziz dostlar, sizinlə yeni texnoloji videolarımızı davam edirik. Bugün sizinlə proqramları əslində necə silmək lazımdır, onun barəsində danışacağıq. Siz də öyrənmişsiniz ki, məsələn, bunu basacaq, indi məsələn, gətiririk, burada işləməyi qaldırıq, ona basırıq. Və yaxud da bəzi telefonlarda indi məndə sadəcə uygulama videolar, bir də widgetlər düzəlir. Burada bəzilərində isə silmə işarəsi olur, oradan basırsınız. Yəni kimdə hansı yerdədirsə, oradan qaldıra basaraq silir. İndi mən sizə bunu düzgün olmadığını başa salacağım bu günləri. Siz onu silirsiniz, düzdür, yaddaşınızdan gedir, yaddaşınız boşalır. Amma sadəcə yaddaşınızın bir qismi boşalır. Həmin o proqramın faylları sizin telefonunuzun yaddaşınızı həll tutmaqda davam edir. Baxın, indi buradan girirəm dosya yöneticisinizə. Telegram təbii ki, mənə lazım deyil, ona belə yükləmişəm, sizə başlamaq üçün sonra siləcəm. Buradan daxil olaraq paylaşılan alan, burada baxın, məsələn, WhatsApp var, Telegram var. Buradan Telegramı seçirəm. Gördünüz, Telegram adlı dokument. İndi mən Telegramı işlətməmişim deyə bu klasörlərin hamısı boşdur. Çünki açmamışam Telegramı, çünki mənə lazım deyil. Baxın, yəni əgər girsəm, deyəlim kiminsə yazışdı, nəsə mənə səs atıldı. Baxın, burada düşəcək Telegram ID, mənə nəsə gəlir Telegram dokument, şəkillər hamısı Telegram image. Mən Telegramı silsəm də belə, bütün şəkillər, səslər, yazışmalar hamısı burada yaddaşda qalır və mənim telefonumun yaddaşını tutmaqda davam edir. Ona görə də biz bunu düzgün silməliyik. Məsələn, indi mən bu Telegramı siləcəm. Baxın, bir saniyə. Qaldır. İndi girirəm buradan dosya yöneticisine yenə. Yenə girirəm bura. Baxın, silmişəm Telegramı. Amma Telegramın burada faylı hələ də qalmaqda mövcuddur. Əgər mən onu işlətsəydim, burada mənim ID-om, dokumentim, faylım, imagsim olsaydı, bunlar burada yaddaşda qalsaydı mən silsəm də belə. İndi girək Play Marsh'dan yenə Telegramı yükləyək. Girək yükləyək. Yazaq Telegram. Yüklə. Videonu dayandırıram, yüklənsin, yenidən açacağım. Aha, Telegramda da yükləndə yazılır. Qaydaq. Telegram. Bir saniyə, indi girək. İndi təzədən başladı, açıldı Telegramımız. Bu necə siləcəyik? Baxın, burada uygulama bilgiləri var, nidar şərəsi, yumruq nidar şərəsi. Uygulama bilgilərinə basırıq. Buradan, baxın, bildirimlər, izinlər, depolama, veri kullanımı, pil. Burada sizin izinləri keçənlərə qurmuşduq, sizə göstərmişdim izinləri necə ayırmaq lazımdır. Onu da yaddan çıxartmayın. Telegram'a da keçən videomuzda deyillərəm. Depolama. Girirəm depolamaya. Burada yazır uygulama boyutu, 95, kullanıcı veriləri, ön bələk, hamısı burada toplanıb. Yəni buradan yazıram ki, depolama alanını təmizlə. Hamısı getdi. Sonra client yazdı. Buradan ön bələyi də təmizləyirəm. Artıq hər şey sıfırdır. Şimdi girirəm bura. Buradan basıram durmaya zorla. Əgər durmaya zorlamasam, mən buradan hər şey depolama alanını silib, çıxan kimi təzədən yenə Telegram arxa planını çalışacağı üçün yenədən o bilgilər ora qaydılacaq. Yeni təzədən qaydıdım depolama alanına. Durma, depolama alanını təmizlə. Hamısını sildim. Google, Telegram və WhatsApp'da belə deyil, amma qalan proqramlarda hamısında burada hər şey sıfırlandığını görəcəksiniz. Все. Bu qədər. Durmaya da zorlarını basırıq. Şimdi buradan kaldır. Mesela bu kadar. Getdi. Şimdi buradan girirəm yerdən dosya yöneticisine. Daxil olaraq paylaşılan depolama alanı. Görürsünüz, Telegram yenə qalıb burada. Amma indi mən bunun için girsəm, burada heç bir məlumat qalmamış olacaq. Düzdür, Telegram faylı özü qalacaq. Amma sizin şişlər burada qalmayacaq. Əgər mən indiyə siz elə buradan da Telegramı basın, klasörü silim geçsin. Xeyr. Əgər mən onu klasörü silsəm, o şəkillər düşəcək mənim qaleriyamdan. O
səslər düşəcək mənim dokumentimə davamlı. Mən sistemin yaddaşında həll şəkillər, şeylər qalacaq və gizli fayl formasında qalacaq. Siz onların heç birini görməyəsiniz. Buna görə də ilk öncə Telegram faylına girib oradakı məlumatları silmək lazımdır ki, sonra Telegramı silək. Buna görə də bir o vaxt itirməmək üçün mənim sizə dediyim yolu etmək lazımdır. Mənim dediyim qaydada etdikdən sonra Telegram faylı artıq silinmiş olacaq və bunu da etdikdən sonra artıq Telegramı sildikdən sonra onun artıqları sizin telefonunuzun yaddaşına qoymayacaq. Telefonun yaddaşını zəiflədən amillər belədir. Sağ olun, sağlıqla qalın. Abunə olmağı unutmayın. Gələn videolarda görüşərik. Gələn videomuzda isə sizinlə SS7 saldırısı haqqında söhbət edəcəyik. Kimin maraqlı arasındaysa yorumlara yazsın. Gələn dəfə də bunu izah edəcək sizinlə. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşənədək.